Dəyərli dostlar, hörmətli Azad Söz kanalının izləyiciləri, azərbaycanlılar, bir məsələ barəsində danışmaq istəyirəm. Əslində, əvvəlki videolarımın birində bu məsələyə toxundum, lakin indi bu videoda deyəcəklərim orada yox idi. Azərbaycan hakimiyyəti, bildiyiniz kimi, illərdir məni Almaniya hökumətindən istəyir. Haqqımda cinayət işləri açıblar Bakıda. Və hətta Sabunçu rayon polis idarəsinin qarşısına axtarışda olanların şəkillərinin içərisində mənim də şəkilimi qoyublar. Yəni, rəsmən axtarılıram Azərbaycanda və Interpola da veriblər. Və Azərbaycan Baş Prokurorluğu Almaniyada məni neçə dəfə istəyib, Nürnberg Fürt Məhkəməsində mənim Azərbaycana geri qaytarılmağımla bağlı işə baxılıbdır. Çünki məcburdur Alman məhkəməsi də işə baxsın. Bir hökumət, bir dövlət onun ölkəsində yaşayan və onun ölkəsinin pasport verdiyi şəxsə qarşı cinayət işi açır və işə baxılmasını tələb eləyir. Onlar da işə baxmalıdırlar. Prosedur budur. Və Almaniya məhkəməsi də işə baxıb deyib ki, Tural Sadıqlı cinayətkar deyil. Və siz bunu öz maraqlarınız üçün istəyirsiniz və biz də ona görə sizə Tural Sadıqlını iadə geri vermirik, verməyəcəyik. Və indi Azərbaycan hökuməti başqa yollara əl atıb, həm rəsmi qaydada məni Almaniyadan istəməklə bərabər Avropada olan, hətta Azərbaycanda olan özünə müxalifət deyən müxalifət bazlardan istifadə eləyir. Həmən müxalifət bazlar Avropada olan bir neçə nəfər Alman hökumətinə və s.lərinə yazdıqları haqqımda pis rəylərdən də istifadə eləyirlər. Yəni, Azərbaycan hökuməti müxalifət bazlara ehtiyac duyub, onlara pul ayırıb, mən bu haqda əvvəl də danışmışdım, Avropada olan bir neçə mühacirə və adlarını qoyurlar mühacir təşkilatlar, onlar mənim haqqımda haralarasa yazıblar Alman hökumətinə mi, ora mı, bura mı? Çünki onlara Azərbaycan hökuməti pul ayırır, maliyyə ayırır. Azərbaycan müxalifət bazlığından istifadə edir. Onları yedizdirir Tural Sadıqlıyın əleyhində ifadə vermək üçün. Bilmirəm nə ifadə verirlər. Azərbaycan hakimiyyətindən pul alıb bu cür şərəfsizliyə həm də ona görə gedirlər ki, onların Bakıdakı ağaları, rəhbərləri İsa Qəmbərin, Əli Kərimlinin saxtakarlıqlarını ifşa etmişəm, yalancı müxalifət olduğunu dəfələrlə sübut etmişəm, bazarlarına çomaq soxmuşam, Azərbaycan hakimiyyətinin bu müxalifət bazlarla iş birliyini ifşa etmişəm və ona görə də acıq çıxırlar ki, Tural Sadıqlı bizə pul qazanmağa imkan vermir. Pulu qazanın, amma şərəflə, namusla qazanın, özünüzü müxalifət partiyası, rəhbərliyi kimi göstərib xalda aldatmayın. Belə olan halda Azərbaycan hakimiyyəti ilə bu müxalifətçiklərin maraqları üst-üstə düşür və gerçək mübarizə aparan Tural Sadıqlını sıradan çıxartmaq lazımdır. Azərbaycan hakimiyyətinin həbsxanasına göndərmək üçün əllərindən gələni edirlər. Qulağınızın divin görərsiniz. Əslində, mən ciddi yanaşmırdım bu məsələyə. Sonradan mənə dedilər ki, həqiqətən də həmən Avropada oturan, xüsusən də o ilanın başı Fransada oturur və haqqında ora-bura yazdırtdırır ki, güya mən Azərbaycan hökumətinin adamıyam, yoxsa kimlərisə şantaj eləmişəm. Biri yazır ki, bəs Almaniya prokurorluğuna mən sorğu göndərmişəm. Görək sorğunun cavabı nə olacaqdır. Bunun özü bir donosdur. Əgər məni nəzərə tutub deyirlərsə, çünki mənim adımı yazıb deyirlər, bunun adı bir donos yazmaqdır. Bunun adı bir şərəfsizlikdir. Türklər buna, elə Azərbaycandan da buna deyirlər, kahbelik deyirlər. Yəni, bu şərəfsizliklə məşğul olaraq həm də özünə müxalifətçi demək namussuzluqdur. Kimsə mənim kimi şərəfli, namuslu, dürüst, səmimi, Əliyevə qarşı mübarizə aparanın əyğının altını Avropada qazmağa çalışmaq bu şərəfsizlikdir. Bu müxalifətbazlıq yox, namussuzluqdur. Yəni, mən indi bilmirəm, bunu eləyirlərsə namussuzluğun ən böyüdürlər. 2015-ci ildə, 16-cı ildə bunu etməyə çalışdılar. Özünə müxalifətçi bir jurnalist deyən, Fransada oturan bir gədə mənim haqqımda sərhədsiz reportyorlara
məlumat vermişdi ki, güya mən Azərbaycan hökumətinin Avropaya göndərdiyi ajanam. O nə qələt elədi ki, nə zibil yeyə bildi ki, indi başqaları yeni nəsə bir şey edə bilsinlər, qələt eləyə bilsinlər. Güya Azərbaycan hökumətini şantaj eləmişəm, məmurlardan pul almışam, yalansının atasına lənət. Əgər mən kimisə şantaj eləyib pul almışamsa, mənim nəslin nəcamətimə lənət. Əgər bunları iftira atıb bunu tirajlayanlar yalandırsa, iftira atırlarsa, onların nəsil nəcabətinə lənət, namuslarına tüpürüm. İndi gedin bu videodan sonra yaşayın, görün, əgər şərəfiniz varsa yaşaya bilərsiniz. Yəni bu söhbətlərin hamısı boş söhbətlərdir. İlham Əliyevin yanında oturanlar, nə bilim bu işə pul ayıranlar da İlham Əliyevi loxluyur, pul alır. Pul buraxır həmən Avropada olan mühacirlərə və İlham Əliyevin loxluğundan belə istifadə edirlər ki, bəs Tural Sadıqlıya qarşı böyük bir kampaniya başlatmışıq, Avropada iş aparırıq, geri gətizdirə biləcəyik. Ay, alarsınız ha, da göstərmirəm, əlimin tərsini göstərirəm, yoxsa sizə yaxşı bir işarə göstərərdim. Tural Sadıqlı meydandadır, canı, ruhu, bədənində olduqca da meydanda olacaq. Və Azərbaycan hakimiyyətinə, oğrulara, quldurlara qarşı mübarizəsini davam etdirəcək, haqqı tapdalanmış insanların yanında olacaqdır. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.